Haydi. Her biri salamlıyor. Bu ortam çok güzel manevi bir ortamdı ve bu ortamın sebepçilerine minnettarımı edeceğim. Aksakallar şurası başta olmakla. Bu aslında aksakallar değil, bu bir manevi ortamdı. Çünkü gençleri de görüyorum burada, değerli eğitim, fedakar insanları. Bu 44 gün müharibədən sonra kardeşler de vurguladı. Birliği ve beraberimizi yeniden göstərdik ki, biz Türk dünyası birik, beraberik. Xüsusən də Əsəd qardaşımız, sonra mərifətli, başqaları, qardaşlar hamısı gecə gündüz 3 gün, 4 gün durmadan işlədilər. Adlarını çəkmədiyim bəziləri var, bir hesab etsinlər. Elə sosial şəbəkədə açdığım zaman ancaq onları gördüm. Həqiqətən də, bəlkə də biz isti yatağımızda onu gördük. Ama utandım, özüm üçün sıxıldım ki, mən niyə oradan bir yerin başında deyiləm. Bəlkə də biz hansı səbəbdən, ama çok gurur verici bir hissi ki, Cəlləbadın belə gəncləri var, dəyərli şəxsiyyətləri var. Təmənnasız, heç bir yəni, qarşılıq güdmədən, istəmədən, kimsə bunları alıb istəsin, belə yanaşma etmədən sevə-sevə rayonumuzu təmsil edirlər. Həqiqətən bunun ən böyük qariz nümunəsi nədir? Bu, yaxşı nəsildən alınmış bir mənəvi ötürmə prosesidir. Yaxşı nəsildən gördüyümüz duyğulardır ki, gənclərin ötürülür. Düşünürəm ki, bu ortam mənim üçün bir mənəvi bir gözəllik yaratdı. Çünki o işlərin gərginliyi, o üzüntülərin yekununda Allah Türkiyədə olan qəzada, zəlzələdə itirmiş insanların da ruhunu şad eləsin. Yani, dövlətimiz yəni eşidən kimi yanındadır. Cənab Prezidentin tapşırığı ilə Cənab başsın tapşırma, biz də öz fəaliyyətimizi 3 gün, 4 gün davam elətdirdik. İndi yenə də yardımlar başqa formada şəkillər davam edir. Amma bu gərginliyin arxasında, bu çay süfrəsində onların ruhunu anmaq, onları bir daha belə deyə də düşünmək adama bir başqa bir mənəvi gözəllik atır. Bu təşkilatçılar hər günə minnətdarım edirəm. Əllə verməyimiz düşünürəm ki, həm rayonumuz adına, həm ölkəmiz adına çox böyük bir müsbət yeniliklər gətirəcək. Aksaqqalların bir daha minnətdarını bildirəm, onların əllərindən öpürəm ki, özəm ortam yaradırlar. Gənclərimizə də öz bu fədakar yollarında, çıxanlı yollarda, əziyyətli yollarda yəni maneələri görmədən, göz baxmadan ilə getirilərini arz edirəm. Həmçə də yalnız deyil.